Hər vaxtınız xeyir, Radio Baycan dinləyiciləri. Həftənin bazar günüdür, saatlarınız 22:00-ı göstərir, deməli, radiomuzun efirində mix-not vaxtıdır. Hər həftə olduğu kimi bugün də maraqlı rubrikalarımızı dinləyəcəksiniz. Elə isə çox vaxt itirmədən rubrikalarımıza keçid alaq. Uşaq vaxtı çoxlarımızın sevə-sevə dinlədiyimiz və ifa etdiyimiz mahnılar vardı. Bunların sırasında kukla, sağıcıdır mənim nənəm və digərlərinin adını çəkə bilərik. Bu mahnıların bəstəkarı eyni zamanda Azərbaycanın ilk tarzən qadını olub. Onun kimliyi barədə məlumatları öyrənmək üçün Günelin təqdimatında İlklər rubrikasına keçid alırıq. Hökümə Yusif qızı Nəcəfova 19 noyabr 1915-ci ildə Bakıda anadan olub. Uşaq yaşlarında Əbilov adına mədəniyyət evində Səid Rüstəmovun rəhbərliyi ilə fəaliyyət göstərən Tar Dərnəyində Qızbəs Əsədova və Ağabacı Rizayevadan dərs alıb. Burada Üzeyir bəy Hacıbəyovla tanışlığı ona Asəf Zeynallı adına musiqi məktəbinə gətirir. Sonralar Dövlət Konservatoriyasında bəstəkarlıq və tar bölmələrində təhsil alan Hökümə Nəcəfova Üzeyir bəyin sevimli tələbələrindən birinə çevrilir. Hətta dahi bəstəkarımız Hökümə xanıma və bir neçə imkansız qıza güya dövlətin əli ilə təqaüd də verilmiş. Tələbələr Üzeyir bəyin vəfatına qədər bu təqaüdü onun verdiyindən xəbərsiz oldular. Üzeyir Hacıbəyov Hökümə Nəcəfovanın istedadını, bəstələrini və ifalarını yüksək qiymətləndirir, onun ictimai fəallığını, mədəniyyətimizin inkişafı işində fədakarlıq əzmini bəyənirdi. Azərbaycanın ilk qadın bəstəkarlarından biri olan Hökümə Nəcəfovanın bir çox məşhur mahnıları bu gündə rəğbətlə qarşılanır. Bunların sırasında Kaş ki gözəl olmayaydım, Həlməcan, Səninliyəm, Qaça bilməzsən məndən ey yar, Xalidəcan, Ceyran balası və başqa mahnıların adını çəkmək olar. Şövkət Ələkbərova, Sara Qədimova, Zeynəb Xanlarova, Elmira Rəhimova kimi görkəmli sənətkarlarımızın ifasında bu mahnılar tez-tez səslənərdi. Hökümə Nəcəfova fortepiano üçün Yarım gəldi, Arzu, Uşaq mahnıları, Mahnılar, Ana yurdum adlı mahnı və romanslar not kitablarının müəllifidir. Yaradıcılığı bununla kifayətlənməyən Hökümə Nəcəfova rəqs musiqiləri, şənlik rəqsi, rəqs melodiyası da bəstələyib. Bəstəkarın uşaq mahnıları silsiləsinə isə Oyan oğlum, Günəş olaram məndə, Zənci kuklam, Sağcı nənə daxildir. Azərbaycan musiqisinə bir-birindən dəyərli töhfələr bəxş edən Hökümə Nəcəfova 2002-ci ildə 91 yaşında vəfat edib. Qışda, şaxta da buzda, günəş kimi rovuzda, odur ki, par-par yanıq, hər tərəf işıqlanır, qoy gətirimlər. Belə mix-not dinləyiciləri, ilk rubrikamızı dinlədiniz, indi isə musiqi fasiləsinə ayrılacaq. Hökümə Nəcəfovanın ifasında onun məşhur bəstələrindən birini dinləyəcəksiniz, ardından isə mix-not qaldığı yerdən davam edəcək. Əlvan boyanar çəməndan, ötər quşlar, qaran quşlar, ötər quşlar, qaran quşlar, yaşıl geyər bağçaba. Gəldi bahar, gəldi bahar, selə döndü dağlara. Günəş yandı,
Növbədə tarixi abidələr rubrikasıdır. Bu gün Gülnaz sizə Atəşgah məbədi haqqında danışacaq. Hətta ruhların belə səsinin eşidildiyi deyilən məbəd barədə maraqlı məlumatları öyrənmək istəyirsinizsə, o zaman rubrikanı dinləyə bilərsiniz. Od məbədi Atəşgah Abşeron yarımadasının mərkəzində, köhnə Suraxanı qəsəbəsində yerləşir. Məbədin 18-ci əsrə aid olduğu güman edilir. Onu Bakıda məskunlaşan və əslən Şimali Hindistandan olan Sinklər təriqətinə mənsub Hind icması inşa etdirib. Qapalı 5 güşə formasında olan Atəşgah 24 hücrədən və bir otaqdan ibarətdir. Hazırda bu məkan hər tərəfdən neft buruqları ilə əhatə olunub. Məbəd qədim zamanlardan bəri yerin tərkibindən yanar qazların püskürdüyü, əbədi odların alovlandığı bir yerdə ucalır. Adından da göründüyü kimi Atəşgah, od yeri, od səcdəgahıdır. Dünyada yalnız iki yerdə, Şimali Hindistanda və Azərbaycanda belə bir Atəşgah mövcuddur. Atəşpərəstlərin ən ali sayış və ibadət məbədi, ziyarətgahı isə məhz Azərbaycandakı Suraxan Atəşgahıdır. Deyilənə görə bu məbədə daxil olarkən, adama elə gəlir ki, qədim ruhların səsi gəlir. 2012-ci ildən Heydər Əliyev fondunun dəstəyi ilə məbəd ərazisində abadlıq işləri aparılıb. Hətta dünyada ilk olaraq Azərbaycanda keçirilən 2015 Avropa oyunlarının da məşəli bu məbəddə alovlandırılıb. Tarixi abidələr rubrikası ilə keçmişə səyahət etdik, sırada isə filmlər rubrikasıdır. Ötən verilişimizdə sizə 2016-cı ilin istehsalı olan qorxu filmləri haqqında danışdım. Bugün isə animasiya filmlərindən bəhs edəcəm. İlk animasiya filmimiz Zootopia Heyvanlar Şəhəri filmidir. Filmin rejissorları Byron Howard, Rich Moore, bəstəkarı isə Michael Giacchino-dır. Birləşmiş Ştatlar Walt Disney Pictures-in istehsalı olan animasiya filmi 108 dəqiqə davam edir. Büdcəsi 150 milyon dollar, gəliri isə 1 milyard 24 milyon dollar təşkil edir. Filmi isə məşhur ulduzlar səsləndirir. Judy Hopps rolunu Jennifer Goodwin, Nick Wilde rolunu Jason Bateman, Chef Fogo rolunu Idris Elba səsləndirib. Həmçinin filmdə dünya şöhrətli müğənni Shakira'nın da səsini eşidə bilərsiniz. Ki qaldı filmin süjet xəttinə, polis olmaq istəyən dovşanın xəyallarının ardınca getməsi və bu yolda başına gələn hadisələrdən bəhs olunur. Filmlə bağlı araşdırmalar Kenya və San Diego Safari Parkında aparılıb. Heyvanların yerişinin, rənglərinin araşdırılmasına 8 ay vaxt sərf olunub. Hətta bunun üçün yaradıcı heyət Təbii Tarix Muzeyinə də gedərək kürklərin görüntüsünə mikroskopla baxıblar. Filmin məkan dizaynında isə New York, Paris, Şanxay, Braziliya kimi şəhərlərdən örnək alıblar. Film 2016-cı ildə ən yaxşı 3D animasiya filmi nominasiyası üzrə Oscar və Qızıl Globus mükafatlarına layiq görülüb.
növbəti animasiya filmimiz Kung Fu Panda 3-dür. Filmin rejissorları Jennifer Yu Nielsen və Alessandra Kellondur. Bəstəkarı isə Hans Zimmer-dir. Film DreamWorks Animation-ın istehsalıdır. 95 dəqiqə davam edir. Büdcəsi 145 milyon dollar, gəliri isə 521 milyon dollardır. Film Amerika Birləşmiş Ştatları və Çinin birgə istehsalıdır. Odur ki, filmi iki dildə, həm ingilis, həm də çin dilində izləyə bilərsiniz. Filmin süjet xəttinə görə, Kainin Çini ələ keçirməsinə qarşı mübarizə aparmaq, onu məğlub etmək, dostlarını xilas etmək istəyən Panda Po haqqındadır. Hətta bu filmin video oyunu da mövcuddur. Panda 3 filmində də məşhur səsləri eşidə bilərsiniz. Filmdəki baş rol Po obrazını Jack Black, Li Shan obrazını Brian Cranston, Ustad Shifu-nu Dustin Hoffman, Ustad Tigers-i Angelina Jolie, Meymun rolunu Lucy Liu, Mei Mei obrazını Kate Hudson canlandırıb. Hətta döyüş filmlərindən sevə-sevə izlədiyimiz Jackie Chan-ın da səsini eşidə bilərik. Belə ki, məşhur aktyor filmdə Ustad Viper obrazını canlandırıb. Jean-Claude Van Damme isə Ustad Krok obrazını səsləndirib. Sırada isə növbəti animasiya filmimiz Angry Birds – Qəzəbli Quşlardır. Amerika Birləşmiş Ştatları və Finlandiyanın birgə istehsalı olan film Rovia Entertainment-də lentə alınıb. Filmin rejissorları Clay Keatis və Fergal Reilly-dir. Filmin bəstəkarı Hayter Pereira-dır. 97 dəqiqə davam edən filmin büdcəsi 73 milyon dollar, gəliri isə 349 milyon dollardır. Filmi səsləndirən obrazlara nəzər salsaq, Red rolunu Jason Sudeikis, Chuck rolunu Josh Gad, Bomb rolunu Danny McBride, Matilda rolunu isə Maya Rudolph səsləndirib. O ki, qaldı filmin süjet xəttinə, 4 qəzəbli quş, Red, Chuck, Bomb və Matilda kiçik bir cənnətdə yaşayırlar. Lakin bir gün yaşadıqları yerə donuzların gəldiyini öyrənirlər. Buna görə də donuzların məkirli planlarını öyrənmək üçün birlikdə işə başlayırlar. Filmdən ilk görüntülər 2014-cü ildə yayımlanıb. Bir animasiya filmi Finding Dory, İtkin Balıq Dory haqqındadır. Filmin rejissoru Andrew Stanton-dir. Musiqisi Thomas Newman-a məxsusdur. Walt Disney Pictures-in istehsalı olan film 97 dəqiqə davam edir. Büdcəsi 200 milyon dollar, gəliri isə 1 milyard 29 milyon dollar təşkil edir. Süjet xəttinə görə, kral mavi ton balığı valideynlərinin kiçik yaşlarından ayrılır. Lakin yaddaş problemi yaşadığına görə, zaman keçdikcə onların simasını unutmağa başlayır və onları tapmaqda çətinlik çəkir. Filmdəki Dory obrazını Ellen DeGeneres, Merlin obrazını Albert Brooks, Nemo obrazını Hayden Rollins, Hank obrazını isə Ed O'Neill səsləndirib. Hətta film Sevimli Ailə filmi və Sevimli Animasiya film səsi nominasiyalarında xalqın seçimi mükafatına da layiq görülüb. Sonuncu animasiya filmimiz isə Moana-dır. Filmin rejissoru Ron Clements və John Musker-dır. Bəstəkarı Mark Mancina, Lin-Manuel Miranda, Opetio Fuay-dır. Walt Disney Pictures-də istehsal olunan film 107 dəqiqə davam edir. Büdcəsi 150 milyon dollar, gəliri isə 634 milyon dollar təşkil edir. Filmdə isə Moana obrazını Oli Cravalho, Mao obrazını Dwayne Johnson səsləndirir. Həmçinin məşhur müğənni Nicole Scherzinger-in səsini Moana'nın anası Sina olaraq eşidə bilərsiniz. Rachel House isə Moana'nın nənəsi Tala obrazını səsləndirib. Filmin süjet xəttinə gəldikdə isə Okeanın seçdiyi Polineziya qəbiləsi rəhbərinin qızı Moana'nın hekayəsindən bəhs edir. Xalqını xilas etmək, əfsanəvi tanrı Maunu axtarmaq üçün Okeana yelkən açır. Axtarışlardan sonra 14 yaşlı Audie Cravalho Moana obrazı üçün seçilib. Oscara ən yaxşı canlandırma və orijinal mahnı nominasiyasında namizəd göstərilib. Mahnının sözləri ingilis, Samoa və Tokelau dilindədir. Filmin musiqisi Billboard 200-də ikinci yerə qədər yüksəlib.
Sırada da məhz həmin filmin soundtrackini Moana'nın ifasında How Far I Will Go mahnısını dinləyəcəksiniz. I've been staring at the edge of the water long as I can remember, never really knowing why. I wish I could be the perfect daughter, but I come back to the water no matter how hard I try. Every turn I take, every trail I track, every path I make, every road leads back to the place I know, where I cannot go, where I long to be. See the line where the sky meets the sea, it calls me, and no one knows how far it goes. If the wind in my sail on the sea stays behind me, one day I'll know. If I go, there's just no telling how far I'll go. I know everybody on this island seems so happy on this island. Everything is by design. I know everybody on this island has a role on this island, so maybe I can roll with mine. I can lead with pride, I can make us strong. I'll be satisfied if I play along, but the voice inside sings a different song. What is wrong with me? See the light as it shines on the sea. Çox izlənilən və sevilən idman növlərindən biri futboldur. Vətəninin İngiltərə olduğu deyilsə də, bu barədə başqa versiyalar da mövcuddur. Maraqlı məqamlardan biri də maçdan sonra futbolçuların bir-birləri ilə formalarını dəyişməsidir. Yəqin ki, çoxlarınıza bu ənənənin nə zamandan bəri yarandığı maraqlıdır. Elə isə Sevdanın təqdimatında ümumi biliklər rubrikasını dinləyək. Futbol sözü oyunun rəsmi beynəlxalq adı kimi istifadə edilir. 1863-cü ildə İngiltərə Futbol Assosiasiyasının yaradılmasından sonra seçilib. Səbəbi isə o vaxt mövcud olan futbolun digər növlərindən ayır etmək idi. Məsələn, əllə oynamağa icazə verilən regbi futbolundan. Dövrü mətbuatda soccer termini 1892-ci ildən istifadə olunur. Müasir dövrdə soccer adı futbolun digər növlərinin tarixən populyarlığını saxlaya bilən bir sıra ingilis dilli ölkələrdə yayılıb. Tarixi mənbələr hələ 4-cü, 5-ci əsrlərdə müxtəlif ölkələrdə topla oyunun mövcudluğu barədə məlumat veriblər. Arxivlərdən tapılan məlumatlara görə qədimdə Romada, Böyük Novqorodda, orta əsrlərdə isə Fransa və İtaliyada müxtəlif xalqlar ayaqla top oynamışlar. Lakin bu oyunlar indikindən fərqlənirdi. Futbolun vətəninin İngiltərə olduğu düşünülsə də, müasir futbola çox bənzəyən oyun 2000 il əvvəl Çində mövcud olub. Oyun Suju adlanırdı. Suju'nun adı ilk dəfə miladdan əvvəl 3-cü əsrə aid mənbədə çəkilir. Su topu vurmaq, ju isə içi doldurulmuş dəri deməkdir. İlk dövrlərdə əskərlər üçün olan bu oyun daha sonra zadəganlar arasında da dəb halını alır. Nəhayət saraya yol tapa bilir. Hətta Song sülaləsindən olan imperator Taizu özü də tsucu oynayırdı. Bu oyun bayramların, festivalların da ayrılmaz hissəsi idi. Mövcud elmi sübutlara görə Çin rəqabət oyunu olan tsu futbolun ən erkən formasıdır. Bir neçə variantı mövcud olan bu oyunda içinə quş tükü doldurulmuş dəri topla oynanılırdı.
topa yalnız əllə toxunmaq olmazdı. Əldən başqa bütün bədən üzvləri ilə toxunmaq, vurmaq mümkün idi. Qapılar dirəklərdən və tordan düzəldilən müasir futbol qapılarına çox oxşuyurdu. Fərq onda idi ki, torun ortasında diametri təxminən 30 cm olan deşik olurdu və topu məhz həmin deşikdən keçirmək lazım idi. Komandalarda 2-dən 16-ya qədər oyunçu ola bilərdi. Oyunun qalibi isə müasir terminlə desək daha çox qol vuran olurdu. Sucu 17-ci əsrdən başlayaraq Çində populyarlığını itirir. Müasir futbola çox oxşadığına görə Çin futbolun vətəni də sayıla bilər. Təsadüfü deyil ki, 2004-cü ildə FIFA rəsmisi bildirib ki, Sucu müasir futbolun sələfləri arasında ən qədimidir. 1863-cü ilin oktyabrında Londonda top oyunu həvəskarları toplaşırlar. Onlar arasında futbolu yalnız ayaqla, yoxsa yalnız əllə oynanılması barədə mübahisə gedir. Yalnız ayaqla oyun tərəfdarları öz ittifaqlarını yaradırlar. Bu ittifaqda oyunun ilk qaydalarını işləyib hazırlayırlar. Mükəmməl olmayan bu qaydalara bir neçə 10 illik ərzində əlavə və dəyişikliklər edildi. Futbolun Yaponiyada Kimari, Koreyada Tsuchu, Avstraliyada isə Vagibaliri adı ilə tanınan rəqabət olmayan növləri də var. Hakimin meydana fitlə çıxması yalnız 1878-ci ilə təsadüf edir. Həmin vaxta qədər hakim meydandan kənarda otururdu və oyunçular ona müraciət etdikdə onların mübahisələrini həll edirdi. 11 metrli cərimə zərbəsi 1891-ci ildən oyunun qaydalarına daxil edilib. 1926-cı ildən isə birbaşa küncdən zərbə ilə vurulan qolları da hesaba almağa başlayıblar. Futbol meydanı uzunluğu 90-110 metr. Eni 60-75 metr olan düzbucaqlı şəkilindədir. Dünyada ən böyük stadion Braziliyanın Rio de Janeiro şəhərindəki 200 min tamaşaçı tutumuna malik olan Maracana stadionudur. 4 ildən bir təşkil edilən futbol üzrə dünya çempionatının 1930-cu ildə keçirilən ilk çempionatının qalibi Uruguay komandası olub. 2014-cü il 11 iyun 11 iyul tarixində Braziliyada keçirilən son çempionatın qalibi Almaniya millisidir. Futbol maçlarında yaşanan maraqlı məqamlardan biri də köynək dəyişdirmək ənənəsidir. Bəs bu hansı səbəbdən irəli gəlir? So 1921-ci ilin 14 mayına kimi Fransa İngiltərə ilə 15 oyun keçirsə də yalnız 1921-ci ildə qələbə qazana bilib. Geri peşəkar fransız futbolçuları 35 min azarkeşin önündə 5-2 hesabla peşəkar ingilis futbolçularına qalib gəlirlər. Deyilənə görə fransızlar o qədər sevinirlər ki, xatirə olsun deyə rəqib oyunçulara köynəklərini dəyişdirmək təklif edirlər. İngilislər təklifi qəbul etməyə məcbur olurlar. Bu zaman fransızların köynəkləri pambıqdan, ingilislərinki isə ipəkdən olur. Let's rejoice in the beautiful game and together at the end of the day. Belə Radio Baycan dinləyiciləri, Mixnotdan bu günə bu qədər. Bütün rubrikalarımızı dinlədiniz. Sırada isə Cənubi Koreyanın sevilən qruplarından olan Emlakın ifasında Mona Lisa mahnısını dinləyəcəksiniz. Gələn həftə yenidən eşidilmək ümidi ilə özünüzə yaxşı baxın. Hələlik. Say yeah, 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 yes, don't say no, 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 no. Through the days, you have seen the catches, you got off the door, no, no, no. Here on your tongue, yeah, not a bar with all the bar. Blood, no, I'm a dead, I'm on the number, not each other, you know each other, yeah, like don't not you, man. I know, I know, I know, I know. 사랑해, 사랑해, 사랑한다. 태양보다 뜨겁게 원한다. 넌 가질 수 없는 모나리자 같아서. 두려워 내게 안녕 이란 말하지 마 그런 눈빛으로 내
불러본다. 넌 가질 수 없는 모나리자 같아서 두려워. 내게 Baby say yes, baby say yes.